Salam hörmətli izləyicilər, axşamınız xeyir olsun. Bundan əvvəlki videoda çəkmişdim. 8 dənə köpək balasını gətirib azdırıblar. Nədirsə anasını tapa bilmədik. Daşağının arxasında bir qancığımız vardı. Yanında da 5 balası gətirdik. O 8-ində yığmışıq qancığın altına. Götürür. Söz demədi. Özünkülər buradadır. 5 dənə yığdıq yeşiyə ki. Bunlar çox əmibdir. O bilər də əmsin, mayalansın. Gündə 2-3 dəfə uşaqlar yem gətirib verəcək. Əsasən Ərkan, Ayhan da buradadır. 2 dənəsini Ərkan götürəcək. Ərkan, səninkilər hansıdır? Ərkan, onca tək dişi bu. 4 eşək, 4 bala. Dişi də onlar idi. Simvollar var onlar. Hə, qarınlar. Məkan, o təşdici bunu düzəltdi. Yazıqdır, ürəyimiz razı olmadı ki, çay kənarında qalıb ölsünlər, burada quşa yem olsun. Qancıq da çox mehribandı. Hamısını götürdü. Şaş gələ, bütün insanlar belə olardı. Bir adamsalar, mayalansalar. Bugün günün 5 günü olandan sonra ayrı aparıb. Başqa yem də vermək olar, inək südü də vermək olar. Hə, toxtaq necədir? Öz balaları biraz böyüdülər, 15 günlükdülər, ancaq onlar yeni gətdiyimiz köpək balaları boydadır elə. 15 gün nəyə dəl? 4-5 gün dəl, qoyun bəl. Hə. Ancaq qəşə inkəf edib döyəcək. Bu cavab burada doğubdur, bir şey, hesabı. Bir də qoyun cavab necə gündür ki? Onda tez inkəf edir də. İtin sürü, biz nə deyim, mən tez inkəf edirmişik. Öz balaların gözü açılıbdır. Bu gün gətirdiklərimin hamısı mayalandı. Ərkan. Ərkan, çıxkılı səfər, o necə edir? O çıxkılı hara yoxa çıxdı sözündə. Basında altı necə edir? Deyə boynu ağalan. Ən xırdası olur. Məsələt daha iyi. Çıvıldı, qoysa. Zarın oxşam yem də gətirib. Bir qab qoyub, ancaq bundan sonra 2-3 dəfə yemləmək lazımdır. Qoyuram, qoyuram, getirik. Yesin nə qədə isə? Yaxşı qidalansın ki, balaları da yaxşı süddən əmsinlər, böyüsünlər. Axtaraq tapaq görək ki, bu qucuqları kim gətirib azdırıb? Kim belə kən fürsətdə nainsaflıq eləyib, bir günlük qucuqları gətirib ölümünə tərk eləyib? Hamısı həmdəyik? Hə? Vəssalam. Madə yığaq yaxdısınız. Qorxusu yoxdur. Basırıqa salmasalar yaxşıdır, yekələr. Yekələr çıxdı. Yaldan da bir də zəxinə qoyaq. Yox, qoy orada, gəl burada yiyəcək, tökür. Olun, hörmətli izləyicilər. Belə isə bilirəm ki, bugün gördüyümüz ən suav işlərdən biridir. Ramazan bayramı günündə. Sağ olun.